Düşünürəm ki, bu da bir fürsətdir ki, bunu inkişaf elətdirək. Azərbaycanda nəinki ekoturizm, hətta bir çox turizm istiqamətlərinin inkişafı mümkündür və bu olur. Məsələn, qış turizmidir, məsələn, xizəklərdir. Bizim bir neçə bölgələrdə xizək ilə bağlı deməli, yerlərimiz var ki, harada bu artıq son illər çox inkişaf edib. Məsələn, biz görürük ki, gələn turistlərin sayında xaricdən, uzaq dövlətlərdən gələn turistlər var ki, sırf Azərbaycana üz tuturlar. Çünki bizim standartlara tam uyğundur və olan, məsələn, otellərimiz, brend otellərimiz, bu şəraitlər tam ona cavab verir. Və düşünürəm ki, bu məsələlər bizim üçün həm vacibdir, həm də yaxşı bir fürsətdir ki, bunların inkişaf etdirək.